Salam uşaqlar, bugün mən sizə doğma vətənimiz olan Azərbaycan haqqında danışacağam. Gördüyünüz şəkil Azərbaycanın xəritəsidir. Xəritəmiz uçan qartala bənzəyir. Vətənimiz Azərbaycan zənginliklər diyarıdır. Məhz buna görə də mən sizə vətənimiz Azərbaycanın zəngin təbiəti və sərvəti haqqında danışacağam. Uşaqlar, Azərbaycanın yarısından çoxu dağlıq ərazilərdir. Dağlar hündür olur. Xəritədə qəhvəyi rənglə işarə olunur. Gəlin birlikdə bir neçə dağ adını yadımıza salaq. Böyük Qafqaz sıra dağları, Kiçik Qafqaz sıra dağları, Talış dağları və Bazardüzü dağı. Dağlardan, dağların arasından çaylar axır. 8000-dən çox çay mövcuddur Azərbaycanda. Bu da çoxlu sayda çay deməkdir. Gəlin birlikdə bir neçə çay adını yadımıza salaq. Kür çayı, Araz çayı, Qudyal çay, Tərtər çay. Çayların bizim həyatımız üçün çox böyük əhəmiyyəti vardır. Onlar bizi içməli su ilə təmin edirlər. Azərbaycanın ən böyük çayları isə Kür və Araz çaylarıdır. Xəritəmizə diqqət etsək, burada müxtəlif ölçülü mavi hissələr görəcəkdir. Bunlar göllərimizdir. Azərbaycanda göllərin sayı 400-dən çoxdur. İndi isə gəlin birlikdə bir neçə göl adı yadımıza salaq. Göy göl, Maral göl. Bizim bir mavi gözəlimiz var, bu da Xəzər dənizdir. Dünyanın ən böyük gölüdür. Təsəvvür edin ki, bütün dünyada mövcud olan göllərdən ən böyük Xəzərdir. Ona görə də ona göl yox, dəniz deyilir. Uşaqlar, bizim doğma Azərbaycanımızın gözəl təbiəti səfalı iqlimi dillər əzbər olub. Yeraltı, yerüstü sərvətimiz bütün dünyada məşhurdur. Biz vətənimizin hər qarışını sevməli, qorumalı və onunla fəxr etməliyik.